Dünyanın nəzərləri yenə Azərbaycanın uğurlarına yönəlib. Şəkinin tarixi mərkəzi artıq bəşəriyyətin mədəni irsidir. Bölgədə yeganə güc sahib olan ölkəmiz Avropanın əvəzsiz tərəfdaşıdır. Bütün bunlarla fəxr etməmək, qürur duymamaq mümkün deyil. Dünyanın gözü Şəkidə. Şəkinin tarixi mərkəzinin və Xan sarayının UNESCO siyahısına salınması Azərbaycanın beynəlxalq aləmdəki növbəti uğurudur. Əlbəttə ki, bu cənab prezident İlham Əliyevin və birinci vitse prezidentin Mehriban xanım Əliyevanın bu sahəyə göstərdiyi diqqətin nəticəsidir. Şəkinin tarixi mərkəzi ilə bağlı verilən beynəlxalq əhəmiyyətli qərar ölkəmizdə turizmin inkişafını daha da sürətləndirəcək, daha çox gəlir əldə olunacaq. Turizm aslında yeganə sektordur ki, çox fərqli sahələr turizmin inkişafına faydalanırlar. Azərbaycana gələn turistləri valeh edən nədir? I love Azərbaycan! Welcome to China! Milli sərvətimiz olan muğam sənətinə dövlət qayğısı. UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına salınan muğamımız dünyada xüsusi rəğbətlə qarşılanır. Möhtərəm prezidentimizə minnətdarlığımı bildirirəm. Çox böyük, yüksək səviyyədə bizə qayğı göstərir. Avropa İttifaqı ilə güclənən əlaqələr, yeni hədəflər. Son illərdə bizim bu istiqamətdəki səylərimiz artıq yaxşı nəticələr verir. Bölgədə güc sahibi olan Azərbaycan Avropa üçün əvəzedilməz tərəfdaşdır. Buna səbəb Azərbaycanın Avropa və Asiyanı birləşdirən beynəlxalq nəqliyyat mərkəzlərindən birinə çevrilməsidir. Avropa İttifaqı ilə imzalanacaq yeni saziş ölkəmiz üçün nələri vəd edir? Yaxın gələcəkdə hər iki tərəfin maraqlarına cavab verən bir sazişin imzalanması da ümid edirik ki, reallaşacaqdır. Avropa İttifaqı Azərbaycanın ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığını bir mənalı dəstəkləyir. Status quo-nun dəyişməsi Azərbaycan ərazilərinin işğaldan azad edilməsinin başlanması deməkdir. 100 illiyini qeyd edən Azərbaycan diplomatik orqanları, qətiyyətli xarici siyasət və dünya ölkələri tərəfindən etibarlı tərəfdaş kimi tanınan rəsmi Bakı. Şəkinin tarixi mərkəzinin Xan sarayı ilə birgə UNESCO-nun ümumdünya irs siyahısına daxil edilməsi ötən həftənin ən mühüm hadisələrindən biri kimi yadda qaldı. Şəki Xan sarayının bəşəriyyətin mədəni irsinə çevrilməsi fəxr və qürur mənbəyimiz oldu. Əvvəla qeyd etmək lazımdır ki, UNESCO-nun bu qərarı Azərbaycanın mühüm beynəlxalq uğurudur. Bu qərar Azərbaycan xalqının ümumbəşər mədəniyyətinə verdiyi töhfənin beynəlxalq miqyasda daha bir etirafıdır. Bu hadisə real olaraq tarixi hadisədir. Dövlətimiz, xalqımız üçün çox böyük, uğurlu bir hadisədir. Və əlbəttə ki, bu cənab prezident İlham Əliyevin və birinci vitse prezidentin Mehriban xanım Əliyevanın bu sahəyə göstərdiyi diqqətin nəticəsidir, qayğının nəticəsidir əlbəttə ki. Yəni, müvafiq dövlət strukturları qarşısında vaxtında qoyulmuş tədbirlər planı, tapşırıqları biz də digər qurumlar kimi əlbəttə çalışdıq, icra edək. Və sonda da UNESCO bu tarixi qərarı verdi. Azərbaycan dövləti milli mədəniyyətimizin, adət-ənənələrimizin, tarixi irsimizin təkrar olunmaz incilərini qoruyub saxlayaraq dünyada tanınılması istiqamətində böyük nailiyyətlər əldə edib. Bunun nəticəsidir ki, Şəkinin tarixi mərkəzində keçmişimizi özündə əks etdirən Xan sarayı, karvansaraylar, məscid və minarələr, qədim körpülər, sənətkarlıq emalatxanaları və yaşayış evləri təkcə xalqımızın deyil, artıq bəşəriyyətin mədəni irsi hesab olunur. Böyük Qafqaz Sıra dağlarının ətəyində yerləşən qədim Şəki torpağında ulu əcdadlarımızdan miras qalmış tarix memarlıq abidələri, arxeoloji abidələr, xatirə abidələri, park monumental abidələr dövrümüzə kimi qorunub saxlanmışdır. Yəni, bu, xalqla dövlətin apardığı bircə siyasətdir. Xalqla dövlətin bircə dəstəyi nəticəsində bunlar həll olunur. Bir şəkili olaraq məni daha çox fərəhləndirir. Çünki qoruq ərazisində dünyaya gələn, qoruq ərazisində yaşayan və qoruğa rəhbərlik edən bir xanım üçün, yəni bu çox əlamətdar bir hadisədir. Onu qeyd eləmək istəyirəm ki, işlədiyim 10 il ərzində
200-ə yaxın deməli biz abidələr yeni aşkar eləmişik. Həmin abidələrin də elə bir qeydiyyata alınması yönümündə çox böyük işlər görülür. Çox fərəhli haldır, çox sevinirəm. Historic Center of Şəki together with Bu qərar Azərbaycanın qədim irsi və zəngin mədəniyyəti, həmçinin ölkənin prestiji üçün çox böyük əhəmiyyət daşıyır. Bu Azərbaycanın mövqeyini dünyanın mədəniyyət və turizm xəritəsində gücləndirəcək. Şəkinin tarixi mərkəzi ilə Şəki Xan Sarayının ümumdünya irs siyahısına daxil edilməsi UNESCO ilə birgə aparılan davamlı fəaliyyətin və bu məsələyə Azərbaycan rəhbərliyinin verdiyi xüsusi diqqətin nəticəsidir. Azərbaycan tarixi və mədəniyyətinin qorunması, təbliğ edilməsi aparılan uzun müddət siyasətin bir hissəsidir. Azərbaycanda beynəlxalq miqyasda tanınmasını gözləyən bir çox mədəni irs obyektləri var. Mən əminəm ki, Azərbaycan dövlətinin gördüyü müntəzəm iş nəticəsində UNESCO siyasında mədəni irs nümunələrinin sayı artacaq. Special attention paid by Azerbaijan's leadership to this issue. Azərbaycanın ən qədim şəhərlərindən olan Şəkinin tarixi yerləri ölkəmizin mədəniyyət mərkəzlərindən biri kimi tanınır. Unikal adətlərlə zəngin Şəki şəhərinin tarixi hissəsinin mühafizəsi və inkişafı daim dövlətin diqqətində saxlanılıb. Son illər Azərbaycanın mədəni irsinin dünya səviyyəsində tanıdılması və qorunması istiqamətində çoxsaylı layihələr həyata keçirilib. Bu fəaliyyətlər beynəlxalq təşkilatlarla, xüsusən dünya mədəniyyəti, təhsili və elminə məsul olan UNESCO ilə sıx əməkdaşlıq şəraitində gerçəkləşdirilir. Bu xoş xəbərə hamı olduğu kimi biz də sevinirik. Şəki Azərbaycanın ən qədim, ən tarixi məskənlərindən biridir. Hal-hazırda olduğumuz sarayda UNESCO-nun tarixi abidələr siyahısına düşüb. Saray 6 otaq, 4 dəhliz, 2 güzgülü eyvandan ibarətdir. Azərbaycanlı kimi fəxir duyuram ki, həm bizim Şəkimiz, həm Azərbaycan üçün dəyərli olan qoruq və Xan Sarayı UNESCO-nun tarixi abidələr siyahısına daxil olunub. Dünya əhəmiyyətli abidəmiz olan, nadir incilərimizdən olan Şəki Xan Sarayının və tarixi hissələrinin mədəni irs siyahısına daxil olması sevindirici haldır. Bir şəkili kimi, həm qoruq işçisi kimi bu hadisə ilə həm fərəhlənirik, sevinirik. Dövlətimiz, cənab prezidentimiz İlham Əliyev cənablarına öz dərin təşəkkürümüzü bildiririk. Xan Sarayı ilə birgə Şəkinin tarixi mərkəzinin dünya irs siyahısına salınması bu istiqamətdə aparılan uzunmüddətli və gərgin işin nəticəsidir. Azərbaycan prezidenti İlham Əliyev və birinci vitse prezident Mehriban Əliyeva mədəni irs abidələrimizin qorunması istiqamətində həm ölkə daxilində, həm də xaricdə mühüm işlər həyata keçirir. Bunun nəticəsidir ki, artıq qədim Şəki İçəri şəhər və Qobustandan sonra Azərbaycanın ümumdünya irs siyahısına salınan 3-cü mədəni irs məkanıdır. Əlbəttə ki, bütün bunlar gərgin əməyin, eyni zamanda ölkəmizin beynəlxalq aləmdə artan nüfuzu nəticəsində mümkün olub. UNESCO-nun qərarı bizə nə verir bundan sonra? İlk növbədə bu bizim üçün bir qürurdur, əlbəttə ki. Digər tərəfdən bizim bu UNESCO-nun konsultasiya imkanlarını verir, texniki dəstək imkanlarını verir və s. Həm də ki, daha çox turistləri bura cəlb etmək imkanlarını verir. Cənab Prezidentin turizm sahəsinin iştirakçıların qarşısında əsas iki tapşırığı var qoruqlarla bağlı. İlk növbədə və ən əsası budur ki, mədəni tarixi irsimizi qorumalıyıq. Yəni, turist gəldi, gəlmədi, bu bizim irsimizdir. Biz bunu qorumalıyıq. İkinci tapşırıq ondan ibarətdir ki, qoruyaraq turistlər üçün daha cəlb edici etməliyik. Bir məqamı da xüsusi vurğulamaq lazımdır ki, Şəkinin tarixi mərkəzi ilə bağlı verilən beynəlxalq əhəmiyyətli qərar ölkəmizdə turizmin inkişafını daha da sürətləndirəcək, gəlirlərimiz artacaq. Milli adət-ənənələrimiz, tarixi abidələrimiz, mətbəximiz, xalqımızın qonaqpərvərliyi isə əlbəttə ki, Azərbaycana gələn hər bir turisti valeh edir. Bu faktın özünün iqtisadi tərəfləri var, çünki qlobal auditoriya ölkənin və ya ölkədə yerləşən bir şəhərin, təbii ki, bizim simsalımızda Şəkinin təqdim edilməsi həm də turistlərin cəlb edilməsi kimi baxımdan çox vacibdir. Bu baxımdan gələn turistlərin sayında artımlar olacaq. Eyni zamanda ölkəyə gələn turistlərin
gözlənir ki, əhəmiyyətli hissəsi məhz Şəki şəhərinə səfər edəcəklər və bu da nəticə itibarilə ölkəyə daxil olan valyutanın həcmini artırması baxımından çox vacib. Turizm ölkəyə valyuta gətirir. Azərbaycan il ərzində turizmlə təxminən 2,8 milyard dollara yaxın gəlir əldə edir və turizm praktik dolayı ixracdır, ölkəyə valyutanın daxil olması baxımından vacib və turizm əslində yeganə sektordur ki, çox fərqli sahələr turizmin inkişafından faydalanırlar. Ümumiyyətlə, dünya təcrübəsi göstərir ki, UNESCO-nun siyahısına daxil olan obyektlər xüsusən də Avropalı turistlər üçün önəm kəsb edir. Onlar öz səyahətlərini quranda bu siyahıya müraciət edirlər və marşrutlarını da bu siyahıya uyğun cızırlar, planlaşdırırlar. Və əlbəttə ki, bu bizə imkan verəcək ki, daha çox turist cəlb eləyək həm Azərbaycana, həm də ki, bizim bu gözəl mədəni tariximiz, irsimiz olan Şəkiyə. I love Azərbaycan. Welcome to China. Biz Azərbaycana iki gün öncə gəlmişik. Eşitdik ki, Şəki Xan Sarayı UNESCO-nun mədəni irs siyahısına qəbul olunub. Dərhal buraya səyahət etmək, tarixi abidələrlə tanış olmağa qərar verdik. Bizə çox yaxşı təəssürat bağışladı. Şəki Xan Sarayı çox gözəl tarixi abidədir. İstər çöldən görüntüsü, istərsə də içərinin qədimliyi bizi valeh etdi. Şəki ilk dəfədir ki, gəlmişəm. Ümid edirəm ki, gələcəkdə də yenə gələcəyəm. Azərbaycanın hər yeri gözəldir. İnsanları qonaqpərvərdir. Hər bir xalq istər ki, öz tarixi abidələrini belə qorusun. Azərbaycan xalqı öz gözəl tarixi abidələri ilə fəxr edə bilər. Bu çox gözəl. Biz əvvəlcə Şəkidə şəbəkə sənət növünün hazırlanması prosesi ilə tanış olduq. Sonra Xan Sarayına gəldik. İçərdəki tarixi dekorlar, mədəni nümunələr çox xoşumuza gəldi. Gördüklərimiz Çin və Azərbaycan xalqları arasındakı mədəni bağlılıqları bizə xatırlatdı. Bir sözlə, səyahətimiz bizdə əla təəssürat yaratdı. Ümumiyyətlə, Şəki şəhəri insanları çox qonaqsevər. Çox səmimidirlər, gülər üzdürlər. Turistlər çox sevirlər Şəki şəhərini. Eyni ilə də Şəki Xan Sarayını. Biz tez-tez alman dilli turistlər gətiririk. Şəki şəhərini də, buraları da çox sevirlər. Ölkəmizdə mədəniyyətə, mənəvi dəyərlərin qorunub saxlanmasına həqiqətən böyük qayğı var. Bu baxımdan milli sərvətimiz olan muğam sənətinin qorunması və təbliği də davamlı olaraq ölkə rəhbərliyinin diqqət mərkəzindədir. Birinci xanım Mehriban Əliyevanın müstəsna xidmətləri nəticəsində muğamımız uzun illərdir ki, UNESCO-nun qeyri-maddi mədəni irs siyahısına daxil edilib. Son illər muğam sənəti intibah dövrünü yaşayır. Azərbaycan muğamı artıq bütün dünyada tanınır, rəğbətlə qarşılanır. Muğam sənətindən Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban Əliyevanın bu sahəyə verdiyi böyük önəmdən bu dəfə xalq artisti tanınmış tarzən Ramiz Quliyev danışacaq. Azərbaycan musiqi mədəniyyətində xüsusi olaraq qayğı göstərdiyi də görə mən cənab möhtərəm prezidentimizə minnətdarlığımı bildirirəm. Çox böyük, yüksək səviyyədə bizə qayğı göstərir, bizə lazım olan şəraiti yaradır və biz həmişə ifa eləyəndə gözümüzün qarşısında yüksək diqqəti görürük və hörməti, ehtiramı görürük. Azərbaycan mədəniyyəti, Azərbaycan incəsənəti, Azərbaycan muğam sənəti, necə ki, UNESCO-nun qeyri-maddi mədəni irsinə daxil olmuşdur bugünkü günə qədər. İndi yenə də baxıb görürsünüz ki, ətrafımızda olan gözəl musiqi alətləri hamısı Heydər Əliyev fondunun gözəl tədbirlərinlə həyata keçirilib. Allah qorusun Mehriban xanımızı da və bilirik ki, gələcəklərimiz daha gözəl olacaq.
Xarici ölkələrdə səfərlərdə tez-tez gedirik biz. Baxırıq, görürük şəhərlərin gözəlliklərinə. Amma sonra biz öz şəhərimizə, Bakıya, Sumqayıta, Gəncəyə, bütün bölgələrdə qonaqları dəvət eləyəndə onlar heyran qalırlar. Baxırlar, görürlər ki, Azərbaycanımız nə qədər gözəl inkişaf edib, gözəllik yaradıb. Və bugünkü gözəlliyi, bugünkü şəraiti Azərbaycan xalqını, Azərbaycan ölkəsini qoruyan dövlətdir və onun eyni zamanda bizim cənab prezidentimizdir. Cənab prezident hər dəfə o tədbirlərdə Azərbaycan ölkəsinin adını çəkəndə xarici ölkələr, qonaqlar böyük hörmətlə ayağa qalxırlar, şəhərimizi vəsf eləyirlər. Bu günləri hansı bir bölgəyə gediriksə, hansı bir mədəniyyət ocağına gediriksə, orada gözəl bir şərait var, gözəl bir səliqə-səhman var. İnanın ki, adam Azərbaycanın özündən, Bakısından doymaq olmur. Azərbaycan xarici siyasətində Avropa İttifaqı ilə münasibətlərə böyük önəm verir. Ölkəmiz Avropa İttifaqının bir çox proqramlarında fəal iştirak edir və mühüm tərəfdaş kimi qəbul olunur. Xüsusi vurğulamaq lazımdır ki, Azərbaycanın geostrateji mövqeyi Avropa İttifaqına üzv olan dövlətlərin bizə marağını daha da artırır. Ötən həftə Avropa İttifaqı Şurasının prezidenti Donald Tuskun Bakıya səfəri və prezident İlham Əliyevlə görüşləri Azərbaycan-Avropa İttifaqı münasibətlərinə bir daha müsbət töhfəsini verdi. Təsadüfi deyil ki, Azərbaycanı çox nadir ölkə kimi səciyyələndirən Avropa İttifaqının rəhbəri ölkəmizin həm şərq, həm də qərblə əlaqələrini yüksək qiymətləndirir. Tam əminliklə demək olar ki, bugün Avropa İttifaqının Azərbaycanla münasibətləri uğurla inkişaf edir. Tərəflər arasında keçirilən çoxsaylı görüşlər gələcək əməkdaşlığa hesablanıb. Bu da istər Azərbaycanın, istərsə də Avropanın maraqlarına tam uyğundur. Azərbaycanla Avropa İttifaqı arasında intensivləşən münasibətlərdən danışarkən, iki tərəfli yüksək səviyyəli səfərlər mübadiləsində də xüsusi yer ayrılmalıdır. Bu çox önəmlidir, çünki məhz bu kimi səfərlərin reallaşdırılması tərəfdaşlığın və əməkdaşlığın daha da irəli aparılmasına xüsusi töhfə verir. Bu səfərlərdən biri məhz bu həftə ərzində reallaşmış Avropa İttifaqının Şurasının prezidenti cənab Donald Tuskun ölkəmizə səfərini qeyd edə bilərik. Avropa İttifaqı ilə mühüm sazişin imzalanması ərəfəsində Donald Tuskun ölkəmizə səfəri Azərbaycanın beynəlxalq münasibətlər sistemində yerini və rolunu daha da möhkəmləndirdi. Bir daha bəlli oldu ki, Avropa İttifaqı Azərbaycanla yeni sazişin imzalanmasında maraqlıdır və bu sənəd iki tərəfli münasibətlərin bir çox sahələrdə növbəti inkişaf mərhələsinə qədəm qoyması ilə nəticələnəcək. Biz yeni sazişlə bağlı Avropa Komissiyası ilə Azərbaycan arasında davam edən danışıqları müzakirə etdik. Danışıqların gələcək perspektivləri ilə bağlı fikirlərimizi ifadə etdik. Danışıqlar uğurla davam edir. Bir çox məsələlər artıq öz həllini tapıb və hazırda biz yaxşı tərəfdaşlıq ruhunda digər məsələlər üzərində iş aparırıq. Tərəflər arasında təkbətək və nümayəndə heyətlərinin iştirakı ilə görüşlər zamanı iki tərəfli əməkdaşlıq, regional inkişaf və təhlükəsizlik məsələləri müzakirə olunub. Gündəmdəki ən vacib məsələlərdən biri isə təbii ki, Azərbaycanla Avropa İttifaqı arasında yeni sazişin imzalanmasıdır. Əminliklə demək olar ki, bu istiqamətdə də danışıqlar uğurla davam edir. Bu yönümdə artıq bir çox məsələlər öz həllini tapıb. Görünən odur ki, yaxın zamanlarda ölkəmizin maraqlarını tam əks etdirən saziş imzalanacaq. Bu sənəddən sonra siyasi əlaqələrlə yanaşı, iqtisadi münasibətlərin də yeni inkişaf istiqamətləri müəyyənləşəcək. Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzrə danışıqlar tezliklə başa çatacaq. Bundan sonra tərəflər iqtisadi əlaqələrdən faydalanacaq, siyasi, biznes və mədəni əlaqələr daha da dərinləşəcək. Bu müsbət impuls Avropa İttifaqı ilə Azərbaycan arasındakı tərəfdaşlığı daha yüksək səviyyəyə çatdırmalıdır və təbii ki, bundan hər iki tərəf yetərincə bəhrələnəcək. Avropa İttifaqı ilə Azərbaycan arasında yeni saziş üzrə aparılan danışıqlar da öz səmərəli nəticəsini verəcəkdir. Bu xüsusda qeyd eləmək istərdim ki, Azərbaycan üçün ən önəmlisi bizim maraqlarımızın tam şəkildə əks olunduğu bir sazişin əldə olunmasıdır. Və bu baxımdan vaxt amili önəmli deyil, ən vacib məqam həmin sazişin mahiyyətidir, onun
nə zaman imzalanması məsələsi deyil. Təbii ki, saziş üzrə aparılan danışıqlar demək olar ki, böyük mətn üzrə böyük əksəriyyət razılaşdırılıbdır və yaxın gələcəkdə hər iki tərəfin maraqlarına cavab verən bir sazişin imzalanması da ümid edirik ki, reallaşacaqdır. Avropa İttifaqı Azərbaycanın həm də əsas ticarət tərəfdaşıdır. Təsadüfü deyil ki, bir çox Avropa ölkələri Azərbaycanda aparıcı sərmayəsi kimi fəaliyyət göstərirlər. İqtisadiyyatımıza investisiya yatıranlar arasında Avropa İttifaqı ölkələri üstünlük təşkil edir. Bugün Azərbaycanda ittifaqa üzv olan ölkələrdən çoxsaylı şirkətlər fəaliyyət göstərir. Avropa İttifaqı ilə əlaqələrin gücləndirilməsi gələcəkdə də tərəflərin daha çox iqtisadi mənfəətlər əldə etməsinə gətirib çıxaracaq. Odur ki, imzalanacaq yeni saziş iqtisadiyyatlarımızı daha da inkişaf etdirəcək. Biznes və mədəni sahədə münasibətlər dərinləşəcək. Avropa Birliyinin Cənubi Qafqazla olan ticarət dövriyyəsinin 75%-i Azərbaycanın payına düşür. Və praktik olaraq Azərbaycan Cənubi Qafqazda Avropa Birliyinin ən böyük tərəfdaşıdır. Avropa Birliyinin 15 milyard dollarlıq illik ticarət dövriyyəsinin təxminən 11,2 milyard dolları Azərbaycanın payına düşür. Və praktik olaraq Azərbaycan ticarət dövriyyəsinin həcminə görə Avropa Birliyi ilə Cənubi Qafqaz ölkələrinə müqayisə gəlməyəcək dərəcədə böyük ticarətə malikdir. Baxın, təbii ki, Azərbaycan bir tərəfdən regionda əsas ticarət tərəfdaşı olaraq Avropa Birliyi üçün vacib ölkədir. Eyni zamanda təbii ki, Azərbaycan Avropa Birliyinin enerji təhlükəsinin formalaşmasında yaxından iştirak edir. Ölkəmiz Avropa İttifaqı üçün etibarlı, məsuliyyətli tərəfdaşdır. Azərbaycanın regiondakı rolu Avropa İttifaqı üçün xüsusi əhəmiyyət daşıyır. Səbəb isə ortadadır. Çünki ölkəmiz Cənubi Qafqaz regionunda güc mərkəzidir və mühüm geostrateji üstünlüklərə sahibdir. Bu səbəbdən Azərbaycanla əməkdaşlıq Avropa üçün çox əhəmiyyətlidir. Eyni zamanda Azərbaycan Avropanın enerji təhlükəsizliyinə mühüm töhfə verən ölkədir. Azərbaycan Avropa İttifaqı ilə nəqliyyat sahəsində də uğurla əməkdaşlıq edir. Ölkəmiz Şərq-Qərb beynəlxalq nəqliyyat dəhlizinin reallaşmasında mühüm rol oynayır. Prezident İlham Əliyev və Avropa İttifaqı Şurasının prezidenti Donald Tuskun son görüşü Azərbaycan-Avropa İttifaqı tərəfdaşlıq əlaqələrinin gələcək inkişafı üçün də yeni imkanlar açacaq. Cənub qaz dəhlizi layihəsi uğurla həyata keçirilir. Nəqliyyat sektoruna gəlincə, Azərbaycanda logistika və nəqliyyat sektorunda investisiyalar bizə mühüm nəqliyyat hubuna çevrilmək imkanı verib. Şərq-Qərb və Şimal-Cənub dəhlizləri ölkəmizin ərazisindən keçir. Sözsüz ki, coğrafi mövqeyimiz üstünlük yaradır. Lakin nəqliyyat sektorunda investisiyalar yatırılmasaydı, coğrafi mövqeyimiz o qədər də böyük məna kəsb etməzdi. Bu səbəbdən də son illərdə bizim bu istiqamətdəki səylərimiz artıq yaxşı nəticələr verir. Azərbaycan mühüm tranzit ölkəyə çevrilir. Avropa İttifaqı ilə Azərbaycan arasındakı münasibətlər tərəfdaşlıq və qarşılıqlı dəstəyə əsaslanır. Tərəflər aralarındakı coğrafi məsafəyə baxmayaraq daha da yaxınlaşa bilərlər. Buna səbəb Azərbaycanın Avropa və Asiyanı birləşdirən beynəlxalq nəqliyyat mərkəzlərindən birinə çevrilməsidir. Azərbaycan coğrafi mövqeyindən faydalanaraq infrastruktur və nəqliyyat sektoruna böyük investisiyalar yatırıb. Əlbəttə ki, burada Cənub Qaz Dəhlizi də qeyd olunmalıdır. Bu layihə sözün əsl mənasında Avropa İttifaqı ilə Azərbaycanı birləşdirir. Which connects Europe and Asia. Bugün Azərbaycan Avropa İttifaqı ilə çox böyük məsələlər, çox böyük layihələr üzrə birgə işləyir. Bunlardan biri əlbəttə ki, Cənubi Qaz Dəhlizi layihəsidir ki, bilirsiniz, Azərbaycan bugün Avropanın enerji təhlükəsizliyinə çox önəmli töhfə verən ölkələrdən biridir və bunu Avropa İttifaqı rəsmiləri özləri dəfələrlə qeyd ediblər. Və təbii ki, 2020-ci ildən sonra Cənubi Qaz Dəhlizi tam işlək vəziyyətə düşdükdən sonra bizim məqsədimiz burada dayanmamaq, daha da irəli getmək, həmin bu Cənubi Qaz Dəhlizinin coğrafiyasını daha da genişləndirmək, Şərqi Avropa, digər istiqamətlərdə genişləndirmək məqsədimizdir. Bugün Avropa İttifaqı ölkəmizin ərazi bütövlüyü, suverenliyi və sərhədlərinin toxunulmazlığına böyük dəstək nümayiş etdirir. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli məsələsində Avropa İttifaqının mövqeyi bir mənalıdır.
münaqişə Azərbaycanın ərazi bütövlüyü çərçivəsində və BMT Təhlükəsizlik Şurasının müvafiq qətnamələrinə əsasən həll olunmalıdır. Azərbaycanın da bu istiqamətdə mövqeyi qəti və dəyişməzdir. Səylərimiz münaqişənin ən tez zamanda həllinə yönəlib. Münaqişənin indiyədək həll olunmamasının əsas səbəbi Ermənistanın qeyri-konstruktiv mövqeyidir. Əminəm ki, beynəlxalq ictimaiyyətin və ATƏT-in Minsk qrupunun səyləri münaqişənin ən tez zamanda həllinə yönəlməlidir. Status-quo qəbul edilməzdir və dəyişilməlidir. Status-quo-nun dəyişməsi Azərbaycan ərazilərinin işğaldan azad edilməsinin başlanması deməkdir. Azərbaycan həqiqətlərinin dünyaya çatdırılmasında, ölkəmizin beynəlxalq birliyin fəal üzvünə çevrilməsində ötən həftə 100 illiyini qeyd edən diplomatik xidmət orqanlarının müstəsna xidmətləri var. Bugün Azərbaycan müstəqil siyasət aparan, beynəlxalq aləmdə böyük nüfuza malik olan bir dövlətdir. Azərbaycan bütün dünyada etibarlı tərəfdaş kimi tanınır, mötəbər beynəlxalq tədbirlərə ev sahibliyi edir və buna görə də ölkəmiz dünyada böyük hörmət və rəğbətlə qarşılanır. Bir sözlə, son illər Prezident İlham Əliyevin rəhbərliyi ilə xarici siyasət sahəsində çox ciddi uğurlar əldə olunub. Bugün Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevinin birbaşa rəhbərliyi altında xarici siyasətimiz qətiyyətlə addımlayır. Xarici siyasət istiqamətində qətiyyətli addımlar atırıq. Bugün Azərbaycan xarici ölkələr tərəfindən çox etibarlı bir tərəfdaş kimi tanınır və bu da əlbəttə ki, ölkəmizin artmaqda olan nüfuzundan xəbər verir. Bugün Azərbaycanın beynəlxalq ictimaiyyətin 183 ölkəsi ilə münasibətləri mövcuddur. Azərbaycan gənc olmasına rəğmən BMT-nin Təhlükəsizlik Şurasına sədrlik etmək imkanı əldə edib. Bugün Azərbaycan gənc olmasına rəğmən BMT-dən sonra dünyada ikinci böyük siyasi platforma olan Qoşulmama Hərəkatına sədrlik etmək üzrədir. Bilirsiniz, bu il Qoşulmama Hərəkatına sədrlik, prezidentlik Azərbaycana keçəcəkdir. Yəni, bütün bu sadaladıqlarım əlbəttə ki, Azərbaycanın xarici siyasət sahəsində prezidentimizin birbaşa rəhbərliyi altında həyata keçirilən siyasi kursumuzun uğurlarıdır. Azərbaycan dövləti heç zaman indiki kimi güclü olmayıb. Bu gücün və qüdrətin mənbəyi isə əlbəttə ki, xalqımızın Prezident İlham Əliyevə inamı, yüksək etimadıdır. Daha güclü, daha qüdrətli gələcəyə doğru. Bugünlük bu qədər. Gələn həftə yenə görüşərik.